Yine payızın ilk ayı, ilk ayının son günleri. Yine gözümüz dolacak hatırlayıp ötenleri. Yine çiskin yağış yağar, yine həsrət, yine hicran. Yine göz yaşı axıdar şəhidlərə Azərbaycan. Yine analar ağlayar, oğlum deyib səsləyərək. Yine övladlar ağlayar, atasını istəyərək. Yine şəhid xanımları qucaqlayar məzarları, təzələnər yaraları, təzələnər azarları. Şəhidlərin anım günü, zəfərə aparan o gün, neçə-neçə insanların həyatına salıb düyün, yandırıbdı, dağlayıbdı neçə-neçə ürəkləri. Yaradana sığınıblar, yoxdur özgə köməkləri. Gecələri qəmli keçib, gündüzləri gecə kimi. Ayrılıqdı səbəb olan xoş günlərinin qənimi. Sonuncu payız ayının 8-də zəfər günü, ayrılığın ucbatından kəsilər onların önü. Onlar çətin səsləndirə sevinç dolu şüarları, tək qoymazlar səhərədək şəhid yatan məzarları. Şəhidlərin anım günü, deyək ruhlarına rəhmət, unutmayaq şəhidləri, bizə onlar olub ibrət. Yenə payızın ilk ayı, ilk ayının son günləri. Yenə gözümüz dolacaq xatırlayıb ötənləri. Yenə həzin külək əsər, xiyaban səmtə tələsər şəhidlərin anaları, ataları, yoldaşları, gözü yaşlı övladları, bacıları, qardaşları. Bəlkə göy üzü qaralar, qara buludlar ağlayar. Analar ağ saçlarını qara yaylıqla bağlayar. O gün danışanlar susar, gözdəki yaşlar danışar. Bəziləri qəmə dözüb acı tali ilə barışar. Bəziləri üsyan edər, dözməyə yoxdur səbəbi. Məhşərədək bu kəslərin düşmənə bitməz qəzəbi. Hər birimiz qəzəbliyik, düşmənə var nifrətimiz. Biz igidlər itirmişik, bitən deyil həsrətimiz. Biz igidlər itirmişik, isimlərin duya-duya. Bitməz həmin igidlərin isimlərin saya-saya. Biz İzzətin gülüşünə, Cəbrailin gülüşünə doyanmadıq. Xudayarı yetərincə duyanmadıq. Biz görmürük ruhlarını, onlar Qarabağda gəzir. Vətənsevər neçə əskər, neçə zabit, neçə gizir. Onlar böyük dastan yazıb, tarix yazıb qanlarıyla. Onlar vətən sevgisini edib sübut canlarıyla. Nahid, unutma heç zaman tarix yazan şəhidləri. Tanıt xalqımıza vətənsevər igidləri. Tanıt xalqımıza vətənsevər igidləri. Allah